الحمد لله ثم الحمد لله ثم الحمد لله. قالت النفس أريد أن أعيش، فقلت لها وبأي قلب ستعيشين؟ وبأي رزق ستتنفسين؟ نستغفر الله من طريق نعرف أنه خطأ ثم نسميه ضرورة، ونعوذ بالله من قلب يساوم على دينه، ومن نفس تزين الحرام ثم تطلب السكينة. وأشهد أن لا إله إلا الله وحده لا شريك له، شهادة من أيقن أن الحياة بلا طاعة ضياع، وأن الرزق إن لم يكن طيبا صار وبالا. وأشهد أن محمدا عبده ورسوله صلى الله عليه وسلم، دل الأمة على أبواب الحرام وحذرها من مزاليق الحرام. Həmd edirik Allah Teala'ya ve sonra yine həmd edirik ve yine həmd edirik. Nəfs dedi ki, yaşamaq istəyirəm. Və dedim ki ona, hansı qəlblə yaşayacaqsan? Hansı ruzi ilə nəfəs alacaqsan? İstiğfar dilirik Allah Teala'dan və yolun xəta olduğunu bilirik. Lakin onu zərurət adlandırırıq. Sığınıram Allah Teala'ya o qəlbdən ki, dini alışveriş edib, o nəfsdən ki, haramı bəziyib, sonra sakitlik axtarır. Şəhadət edirəm ki, ondan başqa ibadətə layiq haqq məbud yoxdur. Təkdir, şəriki yoxdur. Elə bir kəsin şəhadəti ki, bilir ki, itayətsiz həyat itkidir. Əgər ruzi gözəl deyilsə, təmiz, pak deyilsə, bəladır sahibi üçün. Və şəhadət edirəm ki, Muhammed onun qulu və elçisidir. Ümmətinə halal qapılarını göstərib və çəkindirib haramın sürüşkən yollarından. Və sonra, ey Allahın bəndələri, qorxun Allah Teala'dan və bilin ki, dünya bir saat güldürsə də, lakin bir ömür hesaba çəkər. Və kim haramla yaşayırsa, bil ki, mənasız yaşayır. O yaşadığını zənn etsə də, yaşadığını hesab etsə də, saysa da, ona görə təsəvvür et. Təsəvvür et ki, dünya günün sonunda sənə bir qəbz çıxarır, hesab qəbzi. Və yazılıb onda bir saatlıq gülüşün dəyəri illərlə sıxıntıdır. İllərlə narahatçılıqdır. Çox malın dəyəri bərəkətin götürülməsidir, yox olmasıdır. Haramın dəyəri, keçici ləzzətin dəyəri qurtarmayan peşmançılıqdır. Sonra deyilir ki, imza at və sən imzalayırsan. Sonra köksün sıxılır, sinən daralır, deyirsən, nədir səbəb? Səbəb, qadir olmadığın bir şeyin dəyərini vermirsən. Qəlbini satmısan. Ona görə ey Allahın qulu, ey mən yaşamaq istəyən, deyən, sadəcə yaşamaq istəyirəm, deyərək gəzən, sual ver qəlbivə. Elə bir sual ki, o sualdan Qaça bilməyəsən və heç kəsin qaça bilməyəcəyi bir sual. Soruş, həyatın mənası nədir? Nədir bu həyatın mənası əgər günah adət olubsa? Nədir bu həyatın mənası? Səadət haram yolu ilə gedilirsə, nədir bu həyat? Əgər bilirsən ki, Allah Teala görür səni, sonra israr edirsən, təkrar, təkrar qayıdırsan etdiyinə, nədir bu həyat? Əgər sevinci Allahın qəzəbində axtarırsan, sonra şikayətlənirsən. Köksünün darlığından, sıxıntıdan, bərəkətin getməsindən, gələcəyin qorxusundan. Halbuki Allah Teala boş yerə xəlq etməyib bizi. Boş yerə xəlq etməyib, əbəs yerə, nə səni, nə məni. Əfəhəsibtum ənəmə xalaqnakum əbətə və ənəkum ileynə la turcaun. Siz elə hesab edirsiniz ki, biz sizi boş yerə xəlq etmişik. Siz bizə qayıtmayacaqsınız. Çəkindirib hədlərini, sərhədlərini pozmaqdan, qadağalarını yüngül saymaqdan, önəmsiz, əhəmiyyətsiz hesab etməkdən وَمَنْ يَعْصِ اللّٰهَ وَرَسُولَهُ وَيَتَعَدَّ حُدُودَهُ. Kim Allaha, elçisinə asi olarsa, hədlərini aşarsa, يُدْخِلْهُ نَارًا xalidən fiyhə. Onu əbədi olaraq oda salar. Və Allahın hədləri heç də seçim deyil ki, istədiyini seçəsən və ya bir təfsilat, təfərrüat, bir xırdalıq deyil ki, sabaha saxlayasan. Ona görə Allahın hədlərinə, qadağalarına məhəl qoymadan yaşayan o insan yaşamır. Və yaşayırsa da mənasız həyat sürür. Gülsə də, bəzənsə də, xoş görünsə də, sonra dinləyin doğru bir xəbəri, hansı ki zamanın bütün xəstəliyini özündə cəm edib. Deyir ki, sallallahu aleyhi və səlləm, لَيَعْتِيَنَّ عَلَى النَّاسِ زَمَانٌ لَا يُبَالُ الْمَرْ بِمَا أَخَذَ الْمَالِ. İnsanlara elə bir gün gələcək ki, kişi əhəmiyyət verməyəcək, malı haradan götürüb. Önəmsəməyəcək, malı haradan götürüb, əmin hələlin, əmin haram, halaldan, yoxsa haramdan. Çünki mal artıq ilah olub onun üçün. Halalı, malın halallığı, haramı haşiyədir. Necə ki, kitabın haşiyələri var, heç kim önəm vermir, oxumur. Kənara atılıb. Haram onun üçün odur. Allah Teala deməyib sənə, nə istəyirsən, götür o maldan. Necə istəyirsən götür, əksinə, deyib, ya eyyuhən-nəs, kulu mimma fil ardı halalan tayyibə. Ey insanlar, yer üzərində olan, təmiz, pak, halal olandan yiyin. Və deyib ki, وَلَا تَكُلَ أَمْوَالَكُمْ بَيْنَكُمْ بِالْبَاطِلِ. Mallarınızı aranızda batilcəsinə yeməyin. Batil heç də Quranda, Mushafda keçən kəlmə deyil sadəcə, yox. Əksinə batil, haramı bəziyib ona başqa ad qoymağındır. Ona başqa don geydirməyindir. Hansısa müqaviləyə möhür vurub, imza atıb, onu təmizə çıxarıb, yumaq istəməyindir. Sonra dünya belədir deməyindir. Və sonra o ildırım kimi xəbər çatır sənə, yetişir, deyilir ki, bərəkət yoxdur artıq. Qalxıb bərəkət, gizlənir, təkcə cibindən yox, evindən, vaxtından, sağlamlığından, nəfsindən. Ona görə dinləyin əzəmətli bir qaydanı, hansı ki Peyğəmbərin səsləndirib ümməti üçün bütün bəhanələri qırıb kəsib atan o qayda: İnnallaha tayyibun la yaqbalu illa tayyibə. Allah Teala gözəldir. Yalnız gözəl olanı qəbul edər. Hədis Müslimdədir, qayıt bax. Sonra da xatırlayır bir kişini. Deyir ki, Ər-racul yutilis səfər əş'ət əğbər yarfa'u yədeyh Ya Rab, Ya Rab və mət'amuhu haram və məşrabuhu haram və məlbəsuhu haram və quddiyə bil haram fə ənnə yüstəcəbə ləh. Uzaq səfərə çıxmış kişini xatırlayıb. Saçları dağınıq, qarışıq, toz içində, əllərini səmaya dikib, ey Rəbbim, ey Rəbbim deyir, yeməyi haram, içməyi haram, geyməyi haram, haramla bəslənib, necə cavab verilsin ona, yəni duası necə qəbul edilsin? Uzaq səfərə çıxmış biri, yolun əziyyətinə qatlanmış, yorulmuş, birbaşa səfərlərdə olan, fərq eləmir, ibadət səfəri, elm tələb etmək üçün, iş üçün, daima səfərlərdədir, başqa xeyirlər üçün yola çıxıb. Halbuki səfər duanın qəbul olma səbəbidir. Saçı dağılıb, o əziyyətə görə daraya bilməyib, qayğı göstərə bilməyib özünə, təmizlənməyib, dəyişib rəngi, dəyişib paltarının rəngi, tozdan, torpaqdan zəlildir. Lakin bu ilə yanaşı qaldırıb əllərini səmaya, yönəlib Rəbbinə. Halbuki Allah Teala qulun əllərini geri qaytarmağa utanır, boş qaytarmağa utanır bəndəsinin əlini, yalvarır, təkrarlayır, Ya Rab, Ya Rab, rübubiyyəti ilə Rəbbinə yönəlib. Və işarədir ki, insan belə yalvarsa duası qəbul olar. Lakin qəbul deyil duası. Duaların qəbul olma 4 səbəbi cəm olsa da onun üçün. Niyə? Çünki bir haram məğlub edib hamısını. Yeməyi haram, içməyi haram, geyimi haram, haramla bəslənib. Və deyiblər ki, alimlər, yeməyi haramdan sonra haramla bəslənib, əbəs yerə deyilməyib. O deməkdir ki, uşaqlığından haramla bəslənib. Sonra böyüyüb özü də haram yeyir. Sonra duasının qəbul olmasını istəyir. Lakin necə qəbul olunsun? Cəsədini Allahın qəzəbi ilə qidalandırır. İdiyi haramla qidalandırır. Ona görə ey övladları üçün Allahın razı qalmadığını qida olaraq evinə gətirən, sonra deyirsən ki, istəyirəm övladlarım salih olsun. Ey evini haram malla tikən, ləkəliyən, sonra təəccüblənirsən, niyə davadalaş, ədavət çoxdur evdə? Ey rahatlığını, bir saatlıq rahatlığını hasili ilə əldə edən, sonra qorxursan ki, gələcəyin yaxşı olmayacaq. Ona görə bil ki, sən əslində malı dağıtmırsan, əslində qəlbi dağıdırsan, nuru söndürürsən, ailən üçün, özün üçün, evin üçün görünməyən qapılar açırsan. Lakin kifayətdir ki, baxasan şəriətin qoyduğu tərəziyə, müamilədə necə rəftar etmək üçün qoyduğu meyara, vaylul lil mutaffifin, vay olsun ölçüdə çəkidə aldadanlara, Və lə təbxəsun nəsə əşyəhum. İnsanların haqlarını əskitməyin. Peyğəmbər sallallahu aleyhi və səlləm bir kəlmə zikr edib. Hansı ki, acgözlüyün, hiləgərliyin, tamahın, dələduzluğun belini sındıran, mən qaşşənə, fəleysə minnə, kim bizi aldadarsa bizdən deyil, bizdən deyil, yəni yolumuzda deyil, əxlaqımızda deyil, səmtimizdə, hidayətimizdə deyil. Və deyib ki, əl-hələlu beyyin vəl-haramu beyyin. Halal açıq aydındır, haram da açıq aydındır. Və onlar arasında şübhəli olan var. Kim şübhələrdən çəkinərsə, dinini, namusunu qorumuş olar, yəni şərəfini qorumuş olar. Əgər mömin şübhədən qaçmalıdırsa, gör haramı özünə məskən edən, özünü aldadıb onu zərurət aldadıran necə qaçmalıdır? Ona görə ey Allahın qulu, aldanma. Bil ki, ola bilər ki, gündüzlər güləsən, sevinəsən, lakin qəlb harama bulaşıbsa, haram ləkəliyibsə onu, Quran ona ağır gələcək, oxuya bilməyəcək. Namaz soyuq gələcək, Allahın zikrinin təsiri, nəticəsi olmayacaq. Xatırlamanın, moizənin onun qəlbini hərəkətə gətirməyəcək. Peyğəmbər sallallahu aleyhi və səlləm bəs edir ki, bir kəlmədən çəkindirib bizi, qorxudub bizi bir kəlməyə görə. İnnəl əbdə lə yətəkəlləmu bi kəlimətin min saxatillah. Qul Allahı qəzəbləndirəcək ola bilər bir kəlmə desin. Lə yulqi ləhə bələn. Və fikir verməsin ona, önəmsəməsin. Yəhvi bihə finnər. O onu oda yuvarlatsın. Əgər belədirsə gör, tam, bütöv, haramla olan sövdələşmələr necə, razılıqlar necə, haram qazanc qapıları necə və bilirsən ki, Allah Teala səndən buna görə razı deyil. Bu ruzi, hansı ki, axtarırsan onu haramda, bu heç də filan kəsin və ya digərinin əlində deyil və ya hansısa bu bazarın və ya digər bazarın içində deyil. Əksinə Allah Teala'dadır, onun yanındadır, onun əlindədir. Və fis-səmai rizqukum və mə tu'adun. Ruziniz və sizə vəd olunan səmadadır. Və mə min dəbbətin fil ardı illə aləllahi rizquha. Yer üzərində elə bir canlı yoxdur ki, ruzisi Allaha məxsus olmasın, Allahın üzərinə olmasın. Və mən yəttəqilləhə yəcəl ləhu məxrəcə. Kim Allahdan qorxarsa, Allah ona çıxış yolu göstərər. Və yərzuquhu min heysu lə yəhtəsib. Gözləmədiyi, axtarmadığı yerdən onun ruzisini verər. Ona görə çıxış yolu təqvadadır. Allahın qadağalarını aşmaqda yox, hədlərini, sərhədlərini pozmaqda yox. Gəlib sələflərdən, sələflərin bəzi qadınlarından ki, o qadınlar səhər həyat yoldaşlarını yola salanda, qapıya qədər ötürəndə, vidalaşanda deyərdilər ki, ya fulən, ittəqilləhə və lə tut'imnə min haram. Ey filan kəs, Allahdan qorx, bizi haramla bəsləmə. Fə innənə nasbir alə harril cu və lə nasbir alə harril nar. Biz aclığın istisinə dözərik, lakin odun, cəhənnəmin istisinə dözməliyik. Ona görə dünya məbləğ deyil ki, toplayasan. Dünya əmanətdir. Soruşulacaqsan. Vaqifuhum innəhum məsulun. Onları dayandırın. Onlardan soruşulacaq. Thumma letus'alunna yevmeydin anin naim. O gün nemətlər haqqında mütləq soruşulacaqsınız. Və ən gözəl işarə, hansı ki dəlalət edir ki, insan bəzən malın qulu olur. Ubudiyyəti mala, mülkü olur. Peyğəmbər sallallahu aleyhi və səlləmin sözüdür. Təisə abdud dinar, təisə abdud dirhəm. Bədbəxtdir dinarın qulu, bədbəxtdir dirhəmin qulu. Qul adlandırıb, mala qulluq edəni, çünki o mal əmr edir ona nə etsin, o mal qadağa edir ona, nədən çəkinsin? Halbuki ruzi yolları çoxdur. Əbu Umamə əl-Bahili deyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm dedi ki, İnnə ruhəl qudus nəfəhə fi rəv'i. Həqiqətən, müqəddəs ruh, yəni Cəbrail qulağıma, qəlbimə üfürdü və dedi ki, Ənnən nəfsə lən təmutə həttə təstəkmülə əcələhə və təstəv'ibə rizqəhə. Heç bir nəfs əcəli tamamlanmamış, ruzisi ona tam çatmamış, ölməyəcək. Fəttəqullah, Allahdan qorxun. Və əcmilu fit-tələb, ruzini gözəl yolla əldə edin, gözəl yolla tələb edin. Və lə yəhmilənnə əhədikum istibtar rizq ən yatlibahu biməsiyyətillah. Ruzinin gec gəlməsi sizi vadar etməsin ki, ona Allahın asiliyi ilə axtarasız. Və innallaha teala la yunalu ma indahu illa bi taatihi. Çünki həqiqətən Allahın yanında olan yalnız onun itaəti ilə əldə edilir. Ona görə ruzi bölünüb, paylanıb, necə ki əcəl bölünüb, təqdir edilib, paylanıb və insan əgər ruzisindən, əcəlindən, ölümündən qaçdığı kimi qaçsa, o ruzi yenə ona yetişib ona çatacaq. Ona görə də qorxun Allah Teala'dan. Çalışın haram qapılarını bağlayasınız, kökündən kəsəsiniz o qapıları ki, evinizdən, sizdən bərəkət qoparılıb alınmasın və kiməsə zülm etmisinizsə, o haqları əhlinə qaytarın. Aldatmağı, yalanı, insanların haqqına girməyi tərk edin. Tez gələn malı əksinə gözəl, pak olanla dəyişin. Və bilin ki, az mal, lakin bərəkətli, çox olub bərəkəti olmayan maldan daha çoxdur. Və Allah Teala'ya tövbə edin, səmimi qəlbdən. Əgər asi olmuşsunuzsa ona, Allahım, tövbələrimizi qəbul et. Bizə səmimi, saf tövbə nəsib et. Bizim malımızı, mülkümüzü, ruzimizi haramdan, şübhədən təmizlə. Bizə gözəl, halal ruzi yolları göstər. Varlığımızı qəlbimizdə et. Dünyanı bizim üçün böyük bir dərd etmə. Ölkəmizi, digər müsəlman ölkələrini xətadan, bəladan qoru. Müsəlmanları izzətli et. Harda zəif müsəlmanlar varsa, onlara kömək ol. Ölkə başçımızı qoru. Ətrafına, ona xeyirdə dəstək olan insanları cəm et. Bizi eşidib faydalardan et. Əqulu mə təsməun və əstəğfirullaha li və ləkum və lisairil musliminə min kulli dəm. Əstəğfiruhu innehu huvel gafurur rahim. Elhamdülillahi Rabbil alemin. Və salatu və salamu alə əşrafil enbiya vəl mursalin. Nəbina Muhammedin və alə alihi və sahbihi və səlləmə təslimən kəthira. İbadallah, İnnallaha ya'muru bil-adli vel-ihsani və ita'i zil-qurba və yenha anil-fahşai vel-munkari vel-baghi ya'izukum la'allakum tezekkerun ve aqimus-salah.